Cənub bölgəsində çəlti əkininə başlanılıb. Ötən il məhsuldarlığın yüksək olması fermerləri daha da həvəsləndirib. Bu il daha geniş ərazidə əkin aparılır. Texnoloji yeniliklərin tətbiqi isə işi bir qədər də asanlaşdırır. Yeddi ildir çəlti ilə məşğuluq. 19 dənə istixanamız var. Əvvəl çəltiyi burada ticərdirik, sonra tökürük yeşiklərə, yığırıq istixanalara, yaşıllaşdırırıq. Aprelin əvvəlindən başlayan hazırlıq işləri həlledici mərhələyə qədəm qoyub. İstixana şəraitində plastik qablarda yetişdirilən şitillər geniş sahələrə köçürülür. Belə deyək, 31-32 min ədəd plastik yeşiklərdə hazır şitilimiz var. Bunu vururuq, arxasını cüzərimə davam eləyir və dediyim kimi digər qismində sapma usuluna gec olmasa hamısını eləyərik. Yəni şitil olaraq vurarıq. Əgər çatdıra bilməsə sapma usuluna. Məhsuldarımız bu Belita sortundan hər il və 6-8 arası götürürük. Lənkəranda çəltikçilik artıq ənənəvi təsərrüfatdan modern aqrar sənayeyə çevrilir. Müasir texnikalar işi daha da asanlaşdırır. Gördüyünüz kimi bu texnika 32 plastik qabda şitili hal-hazırda sahəyə yerləşdirir. Ancaq yenə də işin mərkəzində insan əməyi, zəhmət dayanır. Toxumları isladırıq birinci, sonra qoyuruq qurutmaya, istiliyə qoyuruq, istilik sisteminə. İstilik sistemindən sonra çıxardırıq, qablaşdırırıq. Qablaşdırılandan sonra aparırıq, orada yetişdiririk, oradan sonra əkirik. Bu il rayonda əkin sahələri bir qədər də genişləndirilir. 2025-ci ildə Lənkəran rayonunda 782 hektar çəlti əkini həyata keçirilmişdir ki, hər hektardan 42 sentner olmaqla 2565 tona yaxın məhsul istehsal olunmuşdur. Bu illəri hədəfimiz 820-840 hektara çatdırmaqdır çəlti əkinini. Əsasən girdəni, ən çox girdəni, veravul, göyşəvan, siyavar və xırda kətlər olan Cil kəndində və Gərmətük kəndində, Türkəkanan kəndlərində az-azıq əkilir. Ən çox əkilən kəndlər 5-6 böyük kəndlərdədir. Biz bu illəri əkin hədəfimiz 220 hektardır. 220 hektarın nəzərdə tutduğumuz 50 hektarı, 50-60 hektarı əvvəl topa deyək, Melisa sortudur, topa düyüdür, el dilinə. Və ondan əkmək istəyirik. Qalanın Belita sortudur. Biz həmişə, hər il həmən sortu əkirik. Təsərrüfatlarda Haşimi, Avangard və Apollo sortları da becərilir. Əkin prosesi may ayın 15-nə qədər davam edəcək. Avqust və sentyabr ayları isə məhsul yığımı dövrüdür. Nuranə Tələt qızı Rəşidə Zülfüqarova, AzTV xəbər.